Uşaqlarda düzgün nitqin formalaşması üçün 3 əsas şərt desəydiniz, bunlar hansılar olardı? Düzgün nitqin formalaşması üçün ilkin olaraq uşaqla uşaq kimi danışmamalıyıq. Biz bu hallarla çox rastlaşırıq. Uşağın ya anası, ya atası, ya nənəsi, ya babası uşaqla uşaq dilində dediyimiz şəkildə danışılır. Bu kənardan şirin görünə bilər danışıq zamanı, amma bu belə deyil. Çünki gələcəkdə bir sıra problemlərə yol aça bilər. Baxın, nitq nədir? Nitq yamsılama yolu ilə öyrənilən ünsiyyət vasitəsidir və uşağın qarşısındakı bu şəkildə danışdığı zaman biz uşaqdan necə düzgün nitq gözləyə bilərik. Ona görə də uşaqla, böyüklərlə necə danışırıqsa, o şəkildə danışmaq lazımdır. Çünki gələcəkdə uşaqda anlaşılmaz nitqə və digər səs tələffüz qüsurlarına gətirib çıxara bilər. İkincisi, uşaqları ekrandan uzaq tutmalıyıq. Ekran dediyimiz nədir? Telefon, tablet, televizordur. Saatlarla ekran qarşısında olan uşaqlar vardır. Biz bu haldan çox rastlaşırıq. Ekran qarşısında olan uşaq ətrafda olan hadisələrlə əlaqəni kəsir və ekranın rəngli dünyasına fokuslanır. Bu zamanda uşaqda artıq nəinki nitq, digər ağır inkişaf problemlərinə yol açır. Ona görə bu kimi hallarla rastlaşmamaq üçün uşaqları ekrandan uzaq tutmalıyıq. Üçüncüsü isə uşaqla daim ünsiyyətdə olmaq lazımdır. Uşaqla oyun oynamaq, öyrədici çalışmalar etmək, birgə fəaliyyətlər etmək lazımdır. Gün ərzində ən azı minimum 1 saat uşaqla məşğul olmaq lazımdır.